Şərqdə ilk demokratik respublika, Azərbaycanın müstəqilliyi haqda istiqlal bəyannaməsinin birinci bəndində deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyət həqqinə malik olduğu gibi, Cənubi Şərqi Zaqafqaziyadan ibarət Azərbaycan, dəxi kamil əl-hüquq, müstəqil bir dövlətdir. Müstəqilliyin elan olunduğu gündən dövlət təhlükəsizliyinin təminatı əsas məsələlərdən idi. Lakin bunu əməli işdə həyata keçirmək istəyi ciddi çağrışlarla üzləşmişdi. ...1918-ci ilin mart-aprel aylarında Daşnak Bolşevik qüvvələri tərəfindən soyqırımı törədilməsi, Bakıda idarəçiliyin düşmən əlində olması, hökumətin ölkə ərazisinə köçürülməsi daxili təhdidlər kimi çıxış edirdisə, xarici təhdidlər sırasında əsasən Denikin könüllü ordusu təcavüzlərindən qorunma, ərazi sərhəd problemlərinin həlli və digərləri vardı. Ölkənin ərazi bütövlüyünün təmin olunması və müstəqilliyinin qorunması üçün Azərbaycan Silahlı Qüvvələrinin təşkili ilə yanaşı xüsusi xidmət və təhlükəsizlik orqanlarının yaradılması da zəruri idi. 1919-cu il martın 28-də Hərbi Nazir Səməd bəy Mehmandarovun və Baş Qərargah rəisi Məmməd bəy Sulkeviçin imzaladıqları 157 sayılı əmrlə Hərbi Nazirliyin nəzdində kəşfiyyat və əks kəşfiyyat bölməsi yaradılır. Azərbaycan Demokratik Respublikasının süqutu ilə dövlət təhlükəsizlik sisteminin formalaşdırılması prosesi də yarımçıq qaldı. Respublikanın rəhbərləri, hərbiçiləri və təhlükəsizlik orqanı əməkdaşları müstəqil Azərbaycana xidmət etdiklərinə görə sorğu-sualsız güllələndi, bəziləri həbs edildi, bir qismi isə mühacir həyatı yaşamağa məcbur qaldı. Sovet hakimiyyəti qurulduqdan sonra Respublikanın digər dövlət strukturları kimi təhlükəsizlik sisteminin də fəaliyyəti Sovet ideologiyasının tələblərinə uyğun formalaşdırılır. 1920-30-cu illərdə repressiya maşını işə düşür. İnsanların əks inqilabçı, trotskiçi, casus, millətçi, üsyançı kimi müxtəlif ittihamlarla kütləvi şəkildə məhv həyatı keçirilir. Repressiya illərində SSRİ-də ümumilikdə 1.575.259 adam həbs edilir. Onlardan 173.382 nəfəri güya əks inqilabi iş apardığına görə cəzaya məruz qalır. 1.344.923 nəfər məhkum edilir. 681.692 nəfər güllələnir. Əhalinin hər 1000 nəfərinə düşən repressiya qurbanlarının sayına görə Azərbaycan keçmiş Sovet Respublikaları içərisində birinci yerdə dururdu. Ölkədə NKVD xofu yaranmışdı. 37-38-ci illərin materiallarına mən baxanda kim idi o vaxt NKVD-nin başında duran adamlar? Qriqoryan, Markaryan, Taporidze, Barşov, 39-cu ildən 53-cü ilə qədər Yemilyanov nazir idi. Azərbaycanlılara düşman olan, ancaq bu orqanlarda yüksək vəzifə tutan adamların əli ilə Azərbaycanın dəyərli insanlarını əzirdilər, cəza verirdilər, azadlıqdan məhrum edirdilər, repressiya altına alırdılar. ...1935-38-ci illərdə Hitler Almaniyasının SSRİ-yə hücum təhlükəsi artdığından xüsusi xidmət orqanlarının qarşısında təxirə salınmaz vəzifələr dururdu. Bakı nefti və ümumilikdə Azərbaycan Hitlerin xüsusi maraq dairəsində idi. Faşistlər Almaniyanın kontinental neft cəmiyyətinə Bakı neftinin çıxarılması, emalı və daşınması ilə məşğul olacağı barədə vəd vermişdi. Həyata keçirilən əməli tədbirlər nəticəsində Hitler Almaniyasının xüsusi hazırlıq görmüş bir neçə casusu Azərbaycanda ələ keçirildi. ...20 iyul 1941-ci ildən dövlət strukturları hərbi iş şəraitinə keçir. Yaranmış vəziyyətlə əlaqədar təhlükəsizlik orqanlarının strukturu və vəzifələri tez-tez dəyişilir. Azərbaycan SSR Ali Soveti Rəyasət Heyətinin fərmanı ilə 1943-cü il may ayının 26-sından etibarən Xalq Daxili İşlər Komissarlığı Xalq Dövlət Təhlükəsizlik Komissarlığı adlandırılmağa başlanır. 1954-cü ildə struktur yenilənməsi ilə Dövlət Təhlükəsizlik Komitəsi, yəni KKB ilə əvəzlənir. 1944-cü ildə təhlükəsizlik orqanlarında xidmətə başlayan Heydər Əliyev
1950-ci illərin əvvəllərindən əks kəşfiyyat şöbəsində rəhbər vəzifəyə təyin olunur. Bu şöbənin 6 bölməsi vardı. Bu 6 bölmədən ilk dəfə mən azərbaycanlı kimi 1950-ci ildə bu bölməyə rəis təyin olundum. Qalanlar hamısı azərbaycanlı deyildi. Amma bu bölmə rəisləri deyiləm. Hər bölmədə 10-15 zabit vardı. İndi hesab edin. Nə qədər bu zabitlərin içərisində azərbaycanlı vardı və nə qədər yox idi. Gənc zabit Heydər Əliyevin 1950-ci illərdən başlayaraq fəaliyyətində KKB-nin repressiv alətlərinin doğma millətə qarşı istifadəsinə imkan verməmək, kadrların milliləşdirilməsinə nail olmaq istiqamətləri xüsusi fərqlənirdi. Heydər Əliyevin şəxsən iştirak etdiyi və rəhbərlik etdiyi duel, alagöz, naturalist, izuvir, akito və başqa əməliyyat oyunları nəticəsində xarici xüsusi xidmət orqanlarının kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısı alınır. Bəziləri təsir altına salınaraq ikili agent rolunda çıxış etməyə başlayır. 10 xarici diplomatın qeyri-qanuni fəaliyyəti ifşa olunur. ...1967-ci ildə Heydər Əliyev Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizlik Komitəsinin sədri vəzifəsinə təyin edilir. Həmin ilin 30 oktyabrında təhlükəsizlik orqanları tarixində ilk dəfə azərbaycanlı şəxsə general-mayor ali hərbi rütbəsi verilir. Heydər Əliyevin Dövlət Təhlükəsizlik Komitəsindəki fəaliyyətinin əsas istiqamətlərindən biri də ermənilərin və erməniyyətpərəst qüvvələrin separatçı fəaliyyətinə qarşı yönəlmişdi. 1960-70-ci illərdə xarici xüsusi xidmət orqanları və onların ideoloji mərkəzləri SSR-dəki millətlərarası münasibətlərə böyük maraq göstərir, xaricdəki erməni lobbisi və onları dəstəkləyən qüvvələr vasitəsilə separatçı siyasət apararaq Naxçıvanın və Qarabağın Ermənistana birləşdirilməsinə yeni cəhdlər edirdilər. ...1967-ci ildə Xankəndi şəhərində gənclərdən ibarət qeyri-liqal millətçi qrupu aşkar olunur. Bu qrup, Dağlıq Qarabağ Muxtar Vilayətinin tezli ilə Ermənistanı birləşməsi kimi millətçi separatçı çağırışlar edir, təbliğat aparır, vərəqələr yayırdı. Keçirilmiş uğurlu əməliyyat tədbiri nəticəsində qrupun fəaliyyəti ifşa edilir. ...1967-ci il iyulun 3-də Xankəndi şəhərində kütləvi ixtişaş baş verir. Məhkum olunmuş 3 azərbaycanlıya hücum edərək onları vəhşicəsinə qətlə yetirirlər. Keçirilmiş tədbirlər nəticəsində ixtişaşın 22 fəal iştirakçısı həbs olunur. Heydər Əliyevin siyasi hakimiyyətdən kənarlaşdırılması ermənilərin soydaşlarımıza qarşı etnik təmizləmə prosesi aparmasına, Sumqayıt 20 yanvar kimi qanlı hadisələrin törədilməsinə şərait yaratmış oldu. ...1988-ci ildə Qarabağ ətrafında başlanan separatçılıq müharibəyə çevrilərək 20% torpaqlarımızın Ermənistan tərəfindən işğala məruz qalması ilə nəticələndi. 1991-ci ildə müstəqilliyini bərpa etmiş Azərbaycan Ermənistanın təcavüzü ilə, habelə terrorçuluq, separatçılıq, dərin siyasi və sosial-iqtisadi böhranla üzləşmişdi. Dövlətçiliyin təhlükə altında olduğu vəziyyətdə Azərbaycan xalqı müdrik qərar qəbul edərək ölkəyə rəhbərliyi ümummilli lider Heydər Əliyevə etibar etdi. Müasir Azərbaycan dövlətinin banisi Heydər Əliyev ölkəmizi parçalanmaq və müstəqilliyini yenidən itirmək təhlükəsindən qurtardı. İctimai-siyasi sabitliyi təmin etdi. Bu dövrdə Ulu Öndər Azərbaycanın milli təhlükəsizliyinin təmin edilməsinin başlıca istiqamətlərini müəyyən etdi. Dövləti xarici və daxili təhdidlərdən qorumağa qadir olan xüsusi xidmət orqanları sistemini formalaşdırdı. İnsanların hüquqlarını qorunması, insanların təhlükəsizliyinin təmin olunması, bir tək dövlətin yox, cəmiyyətin təhlükəsizliyinin təmin olunması,
xalqımızın təhlükəsizliyini təmin olunması sizin vəzifənizdir. Təkcə 1994-97-ci illərdə Azərbaycan əleyhinə xarici xüsusi xidmət orqanlarının pozculuq fəaliyyətinin qarşısı əsasını alınır. Onlar tərəfindən məhvə əməkdaşlığa cəlb olunmuş 213 ölkə vətəndaşı aşkarlanır. Onlardan 27 nəfəri casusluq fəaliyyətinə görə məhkum olunur. 186 nəfər profilaksik iş aparılmaqla cinayət yolundan çəkindirilir. 13 əcnəbi casus ifşa edilir. Ölkədə 3 dəfə vətəndaş müharibəsi təhlükəsi sovuşdurulur. 7 dövlət çevrilişi cəhdinin qarşısı alınır. 5 cəhd hazırlıq mərhələsində lokallaşdırılır. Terror təxribat törətmək istəyən onlarla şəxs və qrup vaxtında zərərsizləşdirilir. Ulu Öndərin siyasi kursunu inamla və uğurla davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan öz dövlətçilik ənənələrini daha da inkişaf etdirir. Milli təhlükəsizlik haqqında, kəşfiyyat və əks kəşfiyyat haqqında, dövlət sirri haqqında Azərbaycan Respublikası qanunlarının, Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Konsepsiyasının və s. qanunvericiliyi aktlarının, normativ hüquqi sənədlərin qəbulu, təhlükəsizlik orqanlarının fəaliyyət istiqamətlərinin qanunvericiliyi bazasının təkmilləşdirilməsinin göstəriciləridir. Prezident İlham Əliyevin imzaladığı 14 dekabr 2015-ci il tarixli 706 nömrəli fərmanla xüsusi xidmət orqanlarının fəaliyyətinin səmərəliliyini artırmaq və dövlət idarəetmə strukturunu təkmilləşdirmək məqsədi ilə Azərbaycan Respublikası Milli Təhlükəsizliyi Nazirliyinin əsasında Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti və Azərbaycan Respublikasının Xarici Kəşfiyyat Xidməti yaradılır. Onlar yeni böyük müharibəyə hazırlaşırlar. Bizdə operativ məlumat var, kəşfiyyat məlumatı var. Biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər. Həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm. Ermənistan 2020-ci il sentyabrın 27-sində cəbhə xətti boyunca Azərbaycana qarşı geniş miqyaslı təxribat törətməklə 30 illik səbir kasasını daşıdı. Cəmi 44 gün ərzində Ali Baş Komandanın sərkərdəlik məharəti, qəhrəman əskər və zabitlərin igidliyi və şücaəti sayəsində Azərbaycan ordusu tarixi missiyanı uğurla başa vurdu. 44 günlük vətən müharibəsində digər aidiyyatı güc strukturları ilə yanaşı, Dövlət Təhlükəsizliyi Xidmətinin fədakar əməkdaşlarının da danılmaz payı var. Dövlət Təhlükəsizliyi Xidmətinin sıralarında 7 vətən müharibəsi qəhrəmanı xidmət edir. Şəxsi heyətin müharibə zamanı ön və arxa cəbhədə göstərdiyi fədakarlığa görə 7 əməkdaşı Zəfər, 11 əməkdaşı Qarabağ ordeni, xeyli sayda əməkdaşı başqa orden və medallara layiq görülür. Müharibədən sonrakı dövrlərdə ağır məğlubiyyətdən dərs çıxarmayan erməni silahlı birləşmələrinin törətdikləri davamlı təxribatlar 2023-cü ilin sentyabrında bir günlük antiterror əməliyyatını zəruri etdi. Bu binada ən ali kürsüdə oturanların bəziləri indi Bakıdadır. Onlar Bakıya gəlmək istəyirlər. Onlar bizi hədələyirdilər.
Onlar deyirlər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları Qənimət parkındadır. Onlar deyirlər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdırlar. İndi çay içirlər. İstintak təcridxanasında. Bugün xüsusi xidmət orqanları Azərbaycanın milli maraqlarının təmin olunması, konstitusiya quruluşunun qorunması, dövlət qərarlarının informasiya təminatının həyata keçirilməsi, habelə terrorçuluğa, separatçılığa, dini ekstremizmə, transmilli mütəşəkkil cinayətkarlığa qarşı mübarizə və digər sahələrdə uğurla fəaliyyət göstərir. Bu orqanların hər bir əməkdaşının milli təhlükəsizliyin təmin edilməsi yolunda qətiyyət və əzminin daim artması əminliyi ilə gününüz mübarək. Dövlət Təhlükəsizliyi Xidmətinin Qartal xüsusi təyinatlardan ibarət paraderiyyəti.